Sağlamlığının qeydinə qalan hər kəsi salamlayıram. Səhiyyə televiziyasının efirində tibb xəbərlərinin vaxtıdır. Studiyada sizinlə mənəm Günel İbadova. Xatırladım ki, xəbərlərə Baku City Hospitalın uroloq-androloqu Milik Hikmət Qiyasovun sponsorluğu ilə baxırsınız. Böyrəklərinizdə mövcud olan daşlardan pertukan üsulu ilə əməliyyat olmaq istəyirsinizsə, tamamilə ödənirsiniz. İcbari tibbi sığorta xətti ilə bunu Baku City Hospitalda elətdirə bilərsiniz. Eyni zamanda həkimin nömrələrini qeyd edin 050-662-69-92. Keçək xəbərlərimizə. İcbari tibbi sığorta üzrə Dövlət Agentliyinin sədri Zaur Əliyev bildirib ki, dövlət dərman təminatı ilə bağlı yeni layihə hazırlanır. Detalları sujetdə biləcəksiniz. Dərman təminatı ilə bağlı layihə hazırlanıb Azərbaycan Beynəlxalq Sığorta Forumu. Azərbaycanda ambulator şəraitdə dərman təminatı ilə bağlı layihə hazırlanaraq Nazirlər Kabinetinə təqdim olunub. Bunu İcbari Tibbi Sığorta üzrə Dövlət Agentliyinin sədri Zaur Əliyev Bakıda keçirilən Azərbaycan Beynəlxalq Sığorta Forumunda bildirib. O qeyd edib ki, hazırda Azərbaycanda ambulator şəraitdə dərman təminatı yoxdur. Bu, böyük bir ehtiyacdır. Bununla bağlı layihə təsdiq olunduqdan sonra qarşıdakı 3 ildə mərhələli şəkildə həyata keçiriləcək. Rusiyanın alimləri dünyaya meydan oxumağa davam edir. Bu dəfə onlar vərəm əleyhinə peyvəndlə elm dünyasının şoka salmağa davam edir. Hazırda Rusiyada könüllülər hazırdır və onlar bu peyvəndin vurulmasına öz razılıqlarını bildiriblər. Ona görə də sonuncu etapda başa çatdıqdan sonra vərəm əleyhinə peyvənd bütün ictimaiyyətə təqdim olunacaq deyirlər. Vərəm peyvəndi könüllərə vurulur. Ümumi istifadəyə nə vaxt veriləcək? Vərəmə qarşı yeni peyvənd 2025-ci ildə könüllər üzərində sınaqdan keçiriləcək. Bu barədə Qamaliyə adına Milli Epidemiologiya və Mikrobiologiya Təhqiqat Mərkəzinin direktoru Aleksandr Ginsburg bildirib. Onun sözlərinə görə bu, müasir tibb üçün ən mühüm problemdir. Hesab edirəm ki, vərəmə qarşı yeni preparatın yaradılması kliniki sınaqların 3-cü mərhələsindədir. Preparat ilk mərhələlərdə vərəm əleyhinə peyvəndi ilə birlikdə işləyəcək, zamanla düşünürəm ki, onu əvəz edəcək deyə qeyd edib. Ginsburg əlavə edib ki, yeni peyvənd prinsip etibarilə bu xəstəliyin epidemiologiyasını dəyişdirməlidir. Qeyd edək ki, mütəxəssislər tərəfindən hazırlanmış vərəm əleyhinə vaksinin yeni yetmə və böyüklərin təkrar peyvəndlənməsi üçün istifadə edilməsi nəzərdə tutulur. Vərəm xəstəliyi hələ də dünyada ən çox yayılmış və ölümcül xəstəliklərdən biridir. Rusiyanın Gamaleya İnstitutu bütün dünyanı şoka salmağa davam edir. Bir müddət əvvəl xərçəng əleyhinə peyvənd tapmışdı, indi isə vərəm əleyhinə peyvənd hazırlayır. Ekranda gördüyünüz dərmanlar isə botulizm üçündür. Botulizm nədir və bu dərmanlar həmin xəstəliyi yaradan necə qaldırır bilmək istəyirsinizsə, baxın. Qida zəhərlənmələrinin müalicəsi üçün peyvənd hazırlanıb Milli Tədqiqat Epidemiologiya və Mikrobiologiya Mərkəzi. Qamaleya Milli Tədqiqat Epidemiologiya və Mikrobiologiya Mərkəzinin mütəxəssisləri botulizmin müalicəsi üçün yeni dərman hazırlayırlar. Bu haqda Mərkəzin İmmunobiotexnologiya Laboratoriyasının rəhbəri məlumat verib. O, qeyd edib ki, dərman botulizmin botulinum toksini A növü ilə zəhərlənmənin fövqəladə qarşısının alınması və müalicəsi üçün nəzərdə tutulub. Alimin sözlərinə görə dərman hazırda klinik sınaq mərhələsindədir və 2025-ci ildə tamamlana bilər. Laboratoriya rəhbəri onu da əlavə edib ki, bütün təcrübələr tamamlanıb. Qeyd edək ki, botulizm insandan insana keçməyən ağır qida toksiki infeksiyası qrupuna aid olan xəstəlikdir. Əsasən uzunsov və onurğa beyninin botulo toksinlə zədələnməsi ilə xarakterizə olunur. Xəstəliyin adı botulos, yəni kalbasa sözündən götürülüb. Botulizm düzgün konservləşdirilməmiş qida məhsulu balıq, ət konservləri, meyvə tərəvəz və s. qəbulu nəticəsində yaranır. Övladınız diqqətini bir yerə cəmləyə bilmirsə, bu çox ciddi xəstəlikdən xəbər verə bilər. Bu barədə nevroloq Ülviyə Səlimova danışıb, baxaq görək doktor fikirlərini necə əsaslandırıb. Beyin xəstəliyi olan dağınıq skleroz daha çox cavanlarda rast gəlinir. Belə xəstələrdə isti hava səbəbiylə bədən temperaturunun artması xəstələrin vəziyyətini pisləşdirir. Bu sözləri STV xəbərin qonağı olan Bioloji Təbabət İnteqrativ Müalicə Mərkəzinin nevroloq refleksoterapevti Ülviyə Səlimova deyib.
Belə xəstələrdə çox maraqlıdır ki, isti hava, bədənin istiliyinin artması, temperaturun artması bu xəstələrin vəziyyətini pisləşdirir. Yəni, ya xəstələrdə yeni, yalancı atak dediyimiz simptomlar meydana çıxa bilər və yaxud da olan simptomları, məsələn, kimdəsə hər hansı bir xəstəlik vaxtı simptom var idisa, tutaq ki, görmə, müalicə vaxtı yaxşılaşmışdı. Yəni, bədənin istiliyinin ani artması vaxtı bu iki görmə dala qayıda bilir o müəyyən vaxt müddətində, yəni bədən sərinləşənə qədər. Və yaxud da əgər hər hansı bir xəstənin əlində kiyməsi və zəifliyi var idisa, istinin təsirindən bu simptomu xəstə yenidən hiss edə bilər. Həmçinin həkim yay aylarında istilərdən qorunmağın yollarını da qeyd edib. Belə xəstələrdə məsləhətdir ki, isti havada əgər mütləq ki günün altına çıxmalıdırlarsa, ümumiyyətlə birincisi günün elə vaxtı havaya çölə çıxsınlar ki, aktiv olmayan, yəni günəş şüalarının birbaşa aktiv olmayan bir vaxtı, daha sərin vaxtı. Bu ya səhər saatları, ya da axşam 6-dan sonra. Əgər mütləq ki, vacib bir işi var, mütləq çıxmalıdır, onda bu zaman çətirlərdən istifadə edə bilərlər. Əyinlərini kətan tərkibli, kətan sərin, açıq rəngli, sərin materialdan olan təbii materiallı geyimlərə üstünlük versinlər və yaxud da əgər hər hansı bir alış-veriş edəcəklərsə üstünlüyü kondisionerli məkanlara versinlər. Çünki doğrudan da istiliyin artması simptomların kəskinləşməsinə, xəstənin vəziyyətinin pisləşməsinə səbəb ola bilər. Və əgər imkan və şərait varsa, isti havalarda bədən istiliyin artdığını hiss etdikdə tez-tez sərinləşdirici ya vannalar və yaxud da dənizə girmək imkanı varsa, dənizə tez-tez girə bilər və yaxud da sərin bir dəsmalla və yaxud da belə xəstələr çox vaxt buz paketləri daşıyır yanında, istiləşən kimi dəsmalını buza vurur və üzünü silir, əlini silir, boynunu silir. Yəni, burada məqsəd bədənin istiləşməsinin qarşısını almaqdır. Bu məsləhətlərə əməl etsəniz, isti yay aylarını daha rahat keçirəcəksiniz, deyə nevroloq vurğulayıb. Əvvəllər zombiləri kinolarda görürdük və filmlərdə bu fantastika janrı sayılır. İndi isə dünyanı zombi epidemiyası gözləyir. Necə ki, yarasadan hamımız koronavirus xəstəliyinə yoluxduq və bunun fəsadını az qala 2-3 ildən çox çəkdik. İndi də marallarda gözlərinin bəbəyi ağarır, bədənlərində yara tökür, özlərini qeyri-adekvat aparır, divara çırpırlar. İstənilən halda qorxmadan bütün xəstəliklərə və viruslara savaşmaq gücümüz var. Bunu unutmamalıyıq və tədbirli olmalıyıq. Qorxmaq məsələni həll eləmir və yadınızda saxlayın ki, koronavirusdan qorxanlar həyatını daha çox itirdi. Zombi xəstəliyi bəlkə də insanları təşvişə salmaq üçün bir xəbərdir, amma bilmək hər zaman bir addım öndə olmaqdır. Bu cür xəstəlik olacaqsa belə tədbirli olmaq lazımdır. Ən azından hər rastınıza çıxan, mənşəyi bilinməyən ətləri istifadə etməyin. Yolda, küçədə, hansısa bir ikinci, üçüncü dərəcəli antisanitar olan yerlərdə ətləri qətiyyən yeməyin ki, özünüzü qoruya biləsiniz. Xəbərə baxaq. Zombi heyvanlar adında yeni epidemiya yayılır. Cəmi 4 il əvvəl zombi marallarının görüntüləri bütün dünyanı şoka saldı. Hətta maralların qorxu və koordinasiya hissini itirdiyi barədə çoxsaylı video çarxlar yayıldı. Bəşəriyyətin tezliklə zombi apokalipsisi ilə üzləşəcəyi barədə söhbətlər də 2020-ci ildə başlanıldı. 2024-cü ilin əvvəlində xəstə heyvanların dəhşətli görüntüləri yenidən paylaşılmağa başlanıldı. Bu xəstəliyin simptomları zəif koordinasiya və bəbəsiz göz minası, dayanmadan ağız suyunun infrazı və qorxu hissinin itirilməsi, özlərini maşın və divarlara çırpması, üzlərində iri həcmli yaraların əmələ gəlməsi ilə müşahidə olunur. Hazırda bütün elm ictimaiyyəti bu vəziyyətin inkişafını dəhşətlə izləyir. Xəstəlik artıq başqa heyvanlara da keçir və xəstə maralların ətini yeyən insanın da zombiləşəcəyi güman edilir. Həmçinin qeyd edək ki, COVID-19-un da heyvanlardan daha dəqiq yarasadan yarandığı alimlər tərəfindən sübut olunub. 570-dən çox zəvvar həcc ziyarətində rəhmətə gedib. Əlbəttə, bəzi müsəlmanlar bu cür ölümü arzulayırlar, amma düşünmürəm ki, ora gedən 500 nəfərin hamısı məhz həyatını itirmək üçün getmişdi. Detallara baxaq.
Həcc zamanı 570-dən çox zəvvar ölüb. Ölənlər arasında 4 rusiyalı, 1 kişi və 3 qadın da var. Onların elə Məkkədə dəfn olunacaqları gözlənilir. Məlumata görə, Səudiyyə Ərəbistanında həcc zamanı ölənlərdən 323-ü Misir, azı 60-ı isə İordaniya vətəndaşıdır. Basabasda ölümcül xəsarət alan bir nəfər istisna olmaqla onların hamısının istidən öldüyü bildirilib. Bu sayda ölüm qeydiyyatsız zəvvarların çoxluğu ilə əlaqədardır. Onların gəlişi düşərgələr xaosa səbəb olub. Misrin bir rəsmisinin sözlərinə görə zəvvarlar uzun müddət yeməksiz, susuz və kondisionersiz qalıb. Sığınacaq yeri olmadığı üçün ölüb. Qeyd edək ki, Səudiyyə Ərəbistanın Milli Meteorologiya Mərkəzi bu il Məkkədəki termometrin müsbət 53 dərəcəyə çatdığını bildirib. Bugün olan səhiyyə xəbərlərimiz bu qədər. Dünyada və ölkədə baş verən ən vacib tibb xəbərlərini bizdən izləyin. Sağlamolun.az saytını da oxumağı unutmayın ki, dünyada tibb sahəsində nə baş verir, xəbəriniz olsun. Bizi sosial şəbəkələrdə izləyirsinizsə, şərh yazmağı, fikir bildirməyi unutmayın, çünki geri dönüşləriniz bizim üçün həddindən artıq vacibdir. Xatırladım ki, xəbərlərin baş sponsoru Baku City Hospital-da 050-520-0303 nömrəsinə zəng edib, istədiyiniz həkim istənilən müddətə nə vaxt istəyirsinizsə o müddətə qəbulə yazıla bilərsiniz və Baku City Hospitalın xidmətlərindən yararlana bilərsiniz. Özünüzü və doğmalarınızı qoruyun. Sağ olun, salamat qalın.